Çox sağ olun, Ziyafət müəllim. Mən də Ayqiyə xanıma və rəhbərlik etdiyi komitəyə təşəkkür edirəm. Çox önəmli məsələlərdir sənətdə öz əksini tapan. Amma mən həmkarlarımın, Ziyafət müəllim, vurguladığı bir məsələyə toxunmalıyam. Uşaqlarımızı həm zərərli informasiyadan, zərərli vərdişlərdən qorumalıyıq. Amma qəbul olunan qanunların həyata keçməsində mexanizmlər yoxdur. Və insanlarımız arasında da bu ciddi şəkildə parlamentə ünvanlanan sualları yaradır. Ona görə bu qanunları həyata keçirən qurumların ciddi məsuliyyəti məsələsini də qanunvericilikdə öz əksini tapmasına biz nail olmalıyıq. Məsələn, 18 yaşına çatmamış uşaqlara siqaretin satılması qadağan edilib, amma satılır. İndi biz uşaqlara 150 metr məsafə qoyuruq, amma elə siqaret məhsullarının məktəblərdən hansı məsafədə yaxın satılmaması məsələsi öz əksini qanunda tapıb, amma məktəblərimizin bütün yaxınlıqdakı ərazilərinə baxsaq, görürük ki, heç birinə riayət edilmir. O tütün məhsulları məktəblərə düz yaxın ərazilərdən satılır. İctimai yerlərdə tütün məhsullarının çəkilməsinin qadağan edilməsi haqqında uzun müzakirələrdən sonra qanunu qəbul etdik. Məqsəd elə ən çox gəncləri, uşaqları qorumaq idi. Amma bugün gedirik qapalı yerlərə, ictimai məkanlara. Elə bil, heç bu qanun qəbul olunmuyub. Ona görə bu qanunu qəbul edilən, bu qanunlar, qəbul olunan qanunları yerinə yetirən qurumları həm buradan bir çağırış səsləndirək, həm də düşünürəm ki, elə qanunvericilikdə bu qurumları, bu qanunların həyata keçməsinə məsuliyyət daşıyan qurumların, bu qanunların həyata keçməsinə ciddi nəzarət etməmələri halındakı məsuliyyətlərini də ciddiləşdirməmiz lazımdır. Ona görə bu qanun da çox vacib bir qanundur. Bunun həyata keçməsi üçün əlimizdən bu dəyişikliklər, çox vacib dəyişikliklərdir. Onların həqiqətən real həyata keçməsi üçün bütün mexanizmlərdən istifadə etmək lazımdır. Sağ olun.